Bu ilk bəbirlərdir. Azərbaycanda çəkilmiş soldakı bəbir görürsünüz. Onaq deməli Hirkan Milli Parkında ilk dəfə 2007-ci ildə çəkmişik bunu. Naxçıvanda 2012-ci ildə çəkilmişdi. Naxçıvanda bu günə qədər 9 fərd deməli yaşlı fərd dünya gəlib kameralarımıza düşmüşdür. Hirkanda 8 fərd və balalar. Hirkanda indiyə kimi 2 bala dünyaya gəldiyi müşahidə olunub. Naxçıvanda isə 9 bala dünyaya gəldiyini biz kameralarımızdan görmüşük. Kəlbəcərdə bizim qırmızı kitaba düşmüş, İdeya İctimai Təşkilatının böyük beşlik dediyi siyahıya da düşmüş. Bax, bu heyvanın bu gözəllikdə fotosunu və eynən bu cürdə videosunu çəkmək bizə qismət oldu. Bəbirlər ərazimizdə bir vaxtı Naxçıvanda və Hirkan Milli Parkında rast gəlinirdi. Amma artıq onları fərqli-fərqli geniş areallarda müşahidə edirik, hətta Böyük Qafqazda da müşahidə edirik. Böyük Qafqazdakının izini çəkmişik, birazdan inşallah özünü də çəkərik. Azərbaycanda təkcə bəbirlərin yox, digər heyvan, məməli növ heyvanların da reintroduksiyası həyata keçirilir. Bunlardan ən böyük nəticə əldə elədiyimiz ceyran populyasiyasını qeyd eləmək istəyirəm. Həmçinin Avropa bizonunun Azərbaycanda bərpasını qeyd eləmək istəyirəm. Artıq sayıları 61 başa çatmışdı. Həmçinin çox sevindirici haldır ki, biz bu tədbirləri işğaldan azad olunan ərazilərdə, Qarabağ bölgəsində biz bu tədbirlərimizi həyata keçirdirik. Qarabağ ərazisində 2 qoruq, 4 yasaqlıq mövcuddur ki, onlardan da bərpası istiqamətində də işlər davam edir. Bəsiçay ilə bağlı artıq bildiyiniz kimi Bəsiçay qoruğunun fəaliyyəti də bərpa edilmişdir. Artıq ərazidə real işlərə başlanılacaqdır.